Hoş Həqiqətən geldiniz. Gədəbəyimiz gözəldir, insanları da gözəldir, təbiəti də gözəldir. Dağlar sənə vüqar verib. Vüqarlısan ay Gədəbəy. Tanrı bizə bəxş etdiyi şirin paysan pay Gədəbəy. Sənsə ada, baş əymişəm mən bu ada. Hamı bilir bu dünyada yoxdur sənə tay Gədəbəy. Bu şeir Elşən Eloğlunun şeiridir. Allah can sağlığı versin Elşən müəllimə. Sənsiz heçdir bu kainat. Özün yaşa, bizi yaşat. Hər gün eylə toy Gədəbəy. Hər gün eylə toy Gədəbəy. Eşq olsun Gədəbəyimizə.